Bütün respublika ərazisində olduğu kimi Sumqayıt şəhərində də koronavirus əleyhinə qabaqlayıcı tədbirlər görülür. Bununla əlaqədar Gigiyena və Epidemiologiya Mərkəzinin əməkdaşları tərəfindən mütəmadi olaraq dezinfeksiya işləri aparılır. Bildirək ki, mərkəzin əməkdaşları Sumqayıt şəhərində fəaliyyət göstərən 56 uşaq bağçasını, 50 məktəbi, 3 internatı, 25 mədəniyyət müəssisəsini, səhiyyə ocaqlarını, həmçinin ictimai nəqliyyat vasitələrini dezinfeksiya edirlər. Müvəqqəti olaraq fəaliyyəti dayandırılmış məktəbə qədər uşaq müəssisəsi orta məktəblərdə, şəhərimizdə olan universitetdə və eyni zamanda kolleclərdə, həmçinin ictimai yaşayış məsələlərində, əhalinin sıx toplaşdığı marketlərdə, ticarət mərkəzlərində dezinfeksiya edici tədbirlər görülüb. Bu məqsədlə xüsusi dezinfeksiya edici məhlullar işlədilir. Və eyni zamanda bu tədbirlər həmçinin əhalinin daşınmasında iştirak edən nəqliyyatlarda da görülüb. Bu işlər mütəmadi olaraq davam etdiriləcək. Sumqayıt şəhərinin baş infeksionisti Sehri Babayev qabaqlayıcı tədbirlərdən, koronavirusun əlamətləri və qorunma üsullarından danışıb. Respublikamızda, həmçinin bizim şəhərimizdə qabaqlayıcı tədbirlər lazımı qədər gedir. Yəni, qabaqlayıcı tədbirlər nədən ibarətdir? Bilirsiniz ki, birinci, məktəblərin bağlanması, uşaq məsələlərinin bağlanması və mərhələli şəkildə Nazirlər Kabinetinin verdiyi qərarlar, bunlar hamısı koronavirusa qarşı qabaqlayıcı tədbirlərin bir bölməsidir. Hal-hazırda mən özümü vətəndaşlarımıza tutub demək istəyirəm ki, yoluxucu xəstəliyin əsas qaydası, yəni ona yoluxmaması üçün birinci növbədə izolyasiyadan başlayır. Yəni bilirsiniz ki, şəhərdə olan, Sumqayıt şəhərində ən başlıca tədbirlərdən biri oldu ki, demək olar ki, bütün müəssisələr dezinfeksiya olundu. Evdə nə etmək lazımdır? Yəni tez-tez bəzi insanlar evin pəncərəsini örtür ki, nəsə bir virus gələ bilər, nə edə bilər? Əsl həqiqətdə bu düzgün deyil, əksinə evin havası tez-tez ventilyasiya olunmalıdır. Çöldən gələndə çöldə geyinmiş paltar qapının ağzında çıxarılmalıdır. Keçib vanna otağında əllər təmiz sabunla yuyulmalıdır, üz yuyulmalıdır. Sonra ailə üzvlərindən təmasda olunmalıdır. Çalışaq şəxsi gigiyenamıza diqqət edək.